Salam uşaqlar, rus dili 6-cı sinif üçündür və bizim testlərimiz var. Обобщающие задания uşaqlar, səhifə 55. Gəlin başlayaq. Birinci sualımız. Со словом третий, üçüncü deyiriksə, третий deməli kişi cinsində olmalıdır. İsim yanındakı bu sayın yanında üçüncü ev deyiriksə, третий дом olmalıdır uşaqlar. Çünki окно bizdə orta cinsə aiddir. Окно. Третье окно olur və parta qadın cinsinə aid olduğuna görə третья parta olur. Третий дом, deməli B variantı biz üçüncü ev deyə biz B variantı seçirik. İki də uşaqlar, со словом пятое, beşinci deyiriksə, mənə deyə bilərik. Школа, yazıram, школа, пальто и, məsələn, школьник də yazaq belə. Школьник ya da ученик deyə fərqi yoxdur. Aha, şagird. Пятая deyiriksə, beşinci bizdə qadın cinsinə aid olduğuna школа какая, пятая deyirik və A variantı burada seçirik. Со словом десятое. O yetsə, uşaqlar burada orta cinsə aid olmalı, deməli söz olmalıdır. Скамья. Скамья, дерево, дерево и фонтан. Фонтан. Deməli, biz десятое deyiriksə, дерево какое? Десятое. Orta cinsə aid дерево sözüdür. B variantını seçirik. Gəlin keçək növbəti səhifəmizə və burada hansı sualdır? Dördüncü sualımız var burada. Со словом первые. Первые deyiriksə, deməli, cəmə aiddir və первые цветы deyə bilərik. Первые цветы, çünki цветы burada cəmdədir, güllər, birinci güllər. Радуга, облака deyə yazıram bura. Радуга и облака. Облака. Первая радуга deyə bilərik, первая облака. Deməli, bizim A variantımız burada первые цветы deyə. Beşinci sualımız. Ставьте пропущенное числительное. Декабря – день солидарности азербайджанцев всего мира. Deməli, həmrəlik günü neçəsidir? 31-ə, B variant. 31-ə dekabrə – день solidarnosti azərbaycanцев всего мира. B variantı burada düzdür uşaqlar. Ставьте пропущенное числительное. Say. Hansı say olmalıdır? Leyli Mecnun. Opera na Vostoke. Opera какая? Первая. Deməli, Leyli Məcnun birinci operadakı şərqdə olan birinci operadır deyə biz первая opera. Çünki opera qadın cinsinə aiddir. Ona görə opera какая? Первая deyirik və C variantını yazırıq. 7-də дополните описание. Deməli, düzgün şəkildə biz cümləni tamamlamalıyıq. Zima, qış, сказочная, снежная. Сказочная, yəni qış, nağıl kimidir, снежная, qarlıdır. Və məsələn, yaza bilərik ki, qış, belə deyək də, nağıl kimidir, qarlıdır, belə deyək də, belə gözəl bir fəsildir deyə Azərbaycan dilində məsələn yaza bilərik. Rus dilində də zima, сказочная, снежная, пора deyə də yaza bilərik uşaqlar, пора. Və yaza bilərik ki, zima сказочная, снежная, снежная, время года deyə, время года, yəni fəsildir deyə bu cür yaza bilərik. Ya da zima сказочная, снежная пора. İli zima сказочная, снежная, время года deyə bu şəkildə yaza bilərik. Составьте пары антонимов, антоним эксмена. Deməli, плакать, ağlamaq, gülmək, смеяться. Говорить, danışmaq, молчать, susmaq, deməli, молчать. İtti, getmək, stayat, dayanmaq deyə, burada B variantı deyə biz seçirik. Что не относится к зиме, qışa aid olmayan seçirik. Листья, идет снег, qar, yağır, düzdür. Листья, желтеют, saralır deyir, payızda olur, deməli, bu İkincisi, листья желтеют, yarpaqlar saralır. Бывает морозно, çox şaxtalıdır, düzdür. Так, и появляются цветы, güllər yox, güllər olmur qışda. Duyut холодный ветер, çox soyuq, deməli külək əsir, bu düzdür. Deməli 2 və 4 burada düz deyil. Qışa aid deyil. Keçək 10-cu sualımıza. Найдите соответствие, uyğunluğu tapaq. Читать harda oxuyur? Deməli читать 1 B. Бежать qaçır. Deməli C. И сидеть, oturur A.
3A deyə düzgün şəkildə yaza bilərik. Və gəlin mətni oxuyaq, tərcümə edək və 11-dən 15-ə kimi suallar var, onlara cavab verək. Farida i Namik uçuca v 6-m klasi. Farida i Namik, deməli, 6-cı sinifdə oxuyur. Sivonya 30-ye dekabrya. O ye olmalı. Bugün 30-u dekabr. Dekabrın 30-u. Skoro Novi Год. Tezliklə yeni il gəlir. Они вместе со своими одноклассниками решили устроить праздник для своих друзей из детского дома. Deməli, onlar sinif yoldaşları ilə istədilər ki, uşaq evində olan dostlarına deməli, bir bayram keçirtmək istədilər. Emin i Kənan podgotovili nebolşoy scenku. Deməli, Emin ilə Kənan neynədilər? Bir balaca tamaşa qoydular. Lala sıqrayət nə skripki krasivoy melodu. Lala da skripkada gözəl bir ifa etdi. Elçin rəşil padarit im knigi. Elçin də kitab xədiyə etdi. Amma Faridə i Namikə ispikli sladəsi. Deməli, Faridə i Namikin anası, deməli, onlar şirniyyat pişirdilər. Atlişni budit praznik. Çox gözəl bayram olacaq. Ставьте нужное окончание в выделенном слове. Yazmışıq da OE deyə biz sonluğu yazdıq. 12-də укажите класс Фариды и Намика цифрой. Deməli, Фәридә ilə Намикин hansı sinifdə oxuduğunu biz rəqəmlə. В 6-м классе. В 6-м классе deyə yazaq. В 6-м классе deyə rəqəmdən 6 deyə yazmalıyıq. Какое утверждение соответствует содержанию текста? Düzgün, deməli, mətnə uyğun olan hansıdır? Faridə i Namik uçuca v 5-də, yox, 5-də yox, 6-da oxuyurlar. Шестиклассники решили поздравить своих друзей 31-го, нет, 30-го. И дети хотели поздравить своих друзей из детского дома. Düzdür, deməli, uşaqlar dostları, hansı ki uşaq evindədir, onları təbrik etmək istədilər. Deməli, C variantıdır. И 14-е. Какое утверждение не соответствует содержанию текста? Yəni, düzgün uyğun olmayan mətnə görə. Lala подготовила музыкальный номер. Aha, Lala, так, музыкальный номер, çünki o ifa etdi. Farida i Namik подготовили небольшую сценку. Так, burada baxaq görə сценканı kim qoydu? Emin və Kənan. Amma burada Faridə Namik. Aha, burada bu düz deyil. Elçin xoşt padari drüzəm xnegi. O da kitab istəyir, deməli, xədiyədə. Bu da düzdür uşaqlar. Deməli, B variantı burada uyğundur. Uyğun deyil. Какие подарки подготовили дети? Hansı, deməli, xədiyələr, uşaqlar, deməli, hazırladırlar. 10-15-də uşaqlar. Так, gəlin baxaq. Deməli, Emin i Kənan podgotovili nebolşoy scenku. Tamaşa qoydular. Emin nan Kənan, deməli, nebolşoy scenku. Lala sıqrayət na skripki krasivuyu melodiyu. Elçin podarit knigu. Mama Farid i Namik ispikut sladosti. Uşaqlar, deməli, bu xədiyələri, deməli, uşaqlar verəcəklər deyə bu şəkildə yaza bilərsiniz uşaqlar. Sağ olun, görüşərik.